Ağdamda 5 otaqlı evdə yanğın baş verib. Hadisə köçkünlər üçün salınmış Quzanlı qəsəbəsində baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Ağdam yanğın söndürən bölməsi çağırılıb. Yanğın zamanı qəsəbə sakini Əliyev Şahin Cəmiloğluna məxsus 5 otaqlı evin 3 otağı əşyalar ilə birlikdə yanıb. Digər 2 otaq yanğın söndürən əməkdaşlar tərəfindən yanğından xilas edilib. Faktla bağlı araşdırma aparılır. En çok kunada, en çok kunada, orada 5-6 metre su atıp gene kıyırıyor. İşte orada Afrika'dan gördüm, yanır. Cahit eledim bir su, ne kadar 5-6 metre su kıyırılmadı. Çünkü şey, alışım ki, patologdan atladı ki, bu tarafa. Buru materyalda hamısı kufkuru. Yemeliyev Şahin Çəmiloğlu. Onun akşam ki yemekse, çörekse diye bir şey demişik. Gelinleri xeyir işleri var idi. Atası gibi dedi, oğlu Seymur'da muhafaza dişleri, Simin dedi. Bu da yaxında, zəng edəm ki, ya çörəyini yiyor. Akşam da çörəyini yiyor, böyle deyip burada. Tarıma getdim, ayrı yatırım burada, yoldaşımla da, uşaqlar burada. Yoldaşımla qabıqaşı yürüyüşüb, onları kesildi, çıxdı geldi. Bir, iki saat orada künayızda bakmışım, yatmışım. Səhər saat 6'da, burada görüşüb, bura alışıyorlar. Nədən olur, nədən mən anlamadım. Nədən olsun diye. Yoldaşımdaki ehtiyatı da hele şeye çok yaxşı, qazları yanmıyor. 100% emin ki, qazlar yanmıyor. Ola bir aspiratordan olar, nədən olur, nədən olur. Gəl təyin edirlər.